Respublika təşkilat qurumunu qeyd almadılar. Buna səbəb nə oldu? Azərbaycan hakimiyyəti tamamilə ictimai rəyə hazırlanmadan və bütövlükdə bu referendum haqqında ictimaiyyətə heç bir məlumat vermədən referendum keçirilir. Görünür, hakimiyyət bu referendum ətrafında ciddi müzakirələrin olmasını istəmir. Bunu bir xəlvəti əməliyyat kimi həyata keçirmək niyyətindədir. Belə olmasaydı, yeganə 41 min imzadan artıq imzanı toplayaraq Mərkəzi Seçki Komissiyasına sənədləri təqdim edən Müsavat Partiyasının yaratdığı Respublika qrupu, eyni zamanda burada bilirsiniz ki, D18 və NİDA təşkilatları da iştirak edirdi. Qeydə alınardı və bununla da əslində ictimai diskussiyaların təşkil edilməsi mümkün ola bilərdi. Ancaq hakimiyyət görünür, artıq demokratiya imitasiyası siyasətinə də son qoyub və açıq və birmənalı şəkildə avtokratik cəmiyyət quruculuğu istiqamətində addımlarını davam etdirir. Bəs Müsavat Partiyası olaraq seçkini müşahidə edəcəyəmişsiniz üzvlərdən? Müşahidə üçün artıq siyahlar toplamağa başlamışıq. Biz yüzlərlə seçki məntəqəsində seçki prosesini müşahidəçilər vasitəsilə müşahidə etmək niyyətindəyik. Bugünlərdə Müsavat Partiyasının referendumla bağlı aralıq hesabatı yayılacaq və biz seçkilərdən dərhal sonra yenə də bu referendumun nəticələri, bu prosesdə olan hadisələr, pozuntular və digər məsələlərlə bağlı, həm də öz müşahidəçilərimizin bizə verdiyi məlumatlar əsasında hesabat yaymaq niyyətindəyik. Bu mitinqlə bağlı sizdə qərar var mı? Yəni mitinqlərin keçirilməsindən bağlı? Ümumi qərar qəbul olunub, yəqin ki, bir neçə gündən sonra mitingin konkret günü və vaxtı da müəyyən olunacaq. Çox güman ki, Müsavat Partiyası sentyabr ayının 18-də miting keçirmək barədə qərar qəbul edəcək. Yəni bu icazə olacaq? İndiki şəraitdə razılaşdırılmamış aksiyanın keçirilməsi qeyri-mümkündür. Çünki Azərbaycan hakimiyyəti bu məsələlərə həddən artıq böyük represiyalarla cavab verir. Həm insanların azadlıqda məhrum edilməsi, onlara işgəncə verilməsi, eyni zamanda indiki ağır maddi durum şəraitində çox yüksək səviyyəli cərimələrin, yəni pul cərimələrinin təyin olunması icazəsiz aksiyaların keçirilməsini faktiki olaraq mümkünsüz edib. Bir də Müsavat Partiyası olaraq mitik özünüz tək keçirəsiniz, yoxsa hansısa bir partiyaların birləşməsi və yaxud da partiyaların bir yerdə olacaq bu mitinqlər? Biz indiki şəraitdə, xüsusilə Azərbaycan hakimiyyətinin, müxalifətin resurslarının məhdudlaşdırdığı bir şəraitdə, cəmiyyəti əzdiyi, baskı altında saxladığı bir şəraitdə, müxalifət qüvvələrinin resurslarının toparlanmasının tərəfdarı kimi çıxış etdik. Biz əsas müxalifət qüvvələrinin fəaliyyətinin koordinasiya olunmasını, bu qüvvələr arasında bir əməkdaşlıq mərkəzinin yaranmasını təklif etdik. Təəssüf ki, belə bir mərkəzin yaranması mümkün olmadı. Ancaq bundan sonraki mərhələlərdə də biz miting keçirəcək siyasi təşkilatlara dəstək vermək niyyətindəyik və bizim keçirəcəyimiz mitingə də digər siyasi qüvvələri dəvət edəcəyik. Bir də bir şey, axırıncı bir sual verəcəm sizə. Bu 5-ci sual belədir. Deməli, Milli Şura ayın 11-də miting təqdir, sentyabrın 11-də. Müsavat Partiyası olaraq bu mitingə qatılarsınız, ya üzvlərinizə sərbəstlik veriləcək mi bu mitingə qatılmaqla bağlı? Mən qeyd etdim ki, biz çalışacağıq ki, Azərbaycanda etiraz edən protest elektoratının resursları toparlansın. Bu baxımdan ayın 11-dəki mitingə də bizim münasibətimiz həmin konsepsiya əsasında olacaq. Amma bu məsələlər yəqin ki, Müsavat Partiyasının rəsmi strukturlarında müzakirə olunub, rəsmi qərarlar qəbul edildikdən sonra bu məsələlərə biz açıqlama verərək bu fikirləri ictimailəşdirmək imkanlarımız olacaq. Hər halda indidən onu deyə bilərəm ki, biz ölkədə avtokratik rejimin möhkəmləndirilməsi istiqamətində aparılan siyasətə qarşı müqavimət göstərən bütün siyasi qüvvələrə, siyasi xadimlərə dəstək veririk və onların bizə münasibətindən asılı olmayaraq və ya bizim əməkdaşlıqla bağlı irəli sürdüyümüz təkliflərə verdikləri reaksiyadan asılı olmayaraq, hər halda biz öz tərəfimizdən çalışacağıq ki, ölkədə indiki ağır şəraitdə avtokratik rejimin möhkəmləndirilməsi istiqamətində
gedən siyasətə müqavimət göstərən hər hansı bir təşəbbüsə dəstək verək. Ancaq son qərarımız yəqin ki, yaxın günlərdə ya Müsavat Partiyasının rəhbərliyinin hansısa toplantısında, ancaq uzağı birinci gün partiyanın divanında bu barədə rəsmi qərar qəbul ediləcək. Təşəkkür edirəm. Çox sağ olun.